Herkese salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı və faydalı olan vinegret salatının hazırlanma qaydasını sizinlə paylaşacağam. İstifadə edəcəyim ərzaqlar: 300 qram kələm, 1 dəstə cəfəri, 1 dəstə şüyüd, 1 dəstə yaşıl soğan, zövqə görə 100 qram qırmızı kələm turşusu, 300 qram xaşlanmış qırmızı lobya, 2 ədəd xaşlanmış yer kökü, 2 ədəd xaşlanmış kartof və 2 ədəd xaşlanmış çuğundur. Əvvəlcə doğranılacaq ərzaqları doğrayıram. Daha sonra doğradığım kələmi, qırmızı kələm turşusunu, kartofu, yer kökünü, çuğunduru, qırmızı lobyanı, yaşıl soğanı, cəfərini, şüyüdü, duzu, istiyotu və 200 ml qarğıdalı yağını əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.